Hal-hazırda Vidadi Bərdəlinin məzarını ziyaret edirik. Tutu quşum, uz kez bizim ellere, dolan o yerler bir de kayıp gelip. Yüreğimde dert var, kalbimde ateş, kalmışam gürbet yerlerde kayıp gel. 32 il bir yerde ömür sürdü. Sonra da elə etibarsız çıxdı. Orada bir pərim var, yanağı qanlım, yanağı qanlım. O bəxti qaranı gör də qayıtkən. Hal-hazırda hörmətli tamaşaçılar, Vidadi müəllimin evinə təşrif buyururuq. Amma mən elə gəlir qonaqlıq bağda olacaq. Salam eləyin. Salam eləyik. Nə tərs? Nə var nə yox? Xoş gəldiniz. Salam eləyik. Salam eləyik. Qardaşız bu da. Yezinə. Salam eləyik. Gəl qardaş, gəl. Allah rəhmət eləsin. Ölənlərə rəhmət. Vidadi müəllimi yad etməyə. Çünki Vidadi müəllim haqqında biz veriş çəkmişdik o vaxtlar. Elə bu evi idi, mən səhv eləməyəm. Bəli, bəli. Elə qapını o açdı, indi isə bugün qapını siz açdınız. Bəli, bəli. Neçə ildir dünyasını dəyişib, Vidadi müəllim? İl yarımdır. İl yarımdır. Atanızın sənətini siz, bir də bacınızı davam etdirir, hə? Yoxsa? Bəli, mən belə bir də atasxan. Demək mümkündürsə. Bəli, atasxan. Gedirik toylara, şənliklərə gedirik. Atamı istəyən qardaşlar, dostları çağırır. Sağ olsunlar. Yenə də Vidadi Bərdəli sənəti yaşayır, sevirlər onu. Hamı sevir. Vidadi müəllim Bərdəli, Vidadi Bərdəli deyirik də, bu cürə tanıyır Vidadi Bərdəli. Amma eşitmə görə Vidadi müəllim Laçınlıdır. Əslən Laçınlıdır. Bərdədə doğulub böyüyüb. Ona görə Vidadi Bərdəli. Bəli. Necə bir ataydı bu qədər, səndən soruşardım. Gözəl bir ataydı, sadə insanıydı, gözəl insanıydı. Balalarına gözəl yol göstərən insanıydı. Vidadi Bərdəlidən hansı ifalar yada düşür, hansı ifaları xatırlayamaq olar? Tamaşaçılar hansı? Məsələn, onun karonlu mahnısı, sənsiz mahnısı da. Bir köldə, bir köldə. Ömrüm günüm keçdi həmdə. Seni düşür, düşürəm. Üstümü yalarım, acı kədər. Merhamədən yalnız gülər. Bilsen necə, sensizə. Həyatda hər şey olur gedib mənə. Evlisiniz qardaşınız? Bəli, bəli, iki oğlanım var. Yəni hamısını yerbə yer etdi, dünyasını dəyişirdi, yoxsa yarımçıq nəsə qaldı qəlbində, yəni övlad. Xanımdan soruşaq. Adınız nedir xanım? Aygün xanım. Hörmətli tamaşaçılar, Vidadi müəllimin həyat yoldaşıdır. Vidadinin bir övladı, son beşiyimiz. Əhməd hələ ki, təzə gəlib hərbi xidmətdə. Bir də o, ondan nigaran getdi. Onda hərbi rəhmətə bir ay idi ki, hərbi xidmətdə idi. Ondan sonra icazə alıb gələ bildi, gəldi, gəldi, dəfnində iştirak elədi. Nə bilim. Çox bir onun şeydi. Toyunu görmədi. Görmədi, görmədi. Görmədi. Allah heç bir evi, heç bir övladı atasız eləməsin. Amin. Vaxtı zamanı var yəqin ki, bu cavan rəhmətə getdi. Amma maşallah iki dənə övladınız var, çox da. Şükür Allah, çox şükür. Çox şükür, amma hər kəsin öz yeri var. Çox çətindir, onsuz çox çətindir. Çox ağır oldu biz üçün. Hələ-hələ övladlar, uşaqlar özlərinə gələ bilmirlər, barışa bilmirlər. Çox çətindir. Nə bilim, sonrası həyatda da yaşayırıq inşallah. Yaxşı olar. Vidadinin ruhu şad olar inşallah.
Hər bir şərait uşaqlar üçün yaradıb gedə bildi yoxsa? Normal qaydada. Hamısı oxudular, şükür Allaha. Bir də Əhməd inşallah oxumaq fikri var. Polisə inşallah düzələsə də görəyim necə olur. Oxuyublar, hamısını gözəl böyütdü. Çox böyük onlara nəvaziş göstərə-göstərə. Hər şey onlar üçün həm mənəvi, həm maddi. Çox gözəl baxdı uşaqlarına. Şükür, bu günə çox şükür. Amma bircə kaş demirəm, kaş o sağlıydı. Olaqlar siz Vidadan məşhur olanda ailə qurdunuz, yoxsa onda hələ tanımadınız? Xeyr, xeyr, onda əskər idi. Mən rayonda, o da mən yaşadığım rayonda əskər xidmətli idi. Elə oldu, bir yerdə Bərdəyə getdi, ailə qurduq 81-ci ildə. 32 il bir yerdə ömür sürdü. Sonra da elə etibarsız çıxdı. Sonra da bizi qoydu getdi. Tut quşum, uz kez bizim ellərəm, dolan o yerlər bir də qayıb gəl. Yüreğimdə dərd var, qəlbimdə atəş. Qalmışam qürbət yerlərdə, qayıb gəl, qayıb gəl. Mənim vətənimdir, şöhkəsi şanlım. Dağlar vüqarlı, qarlı duman. Orada bir pərim var, yanağı qanlım, yanağı qanlım. O bəxti qaranı gör də qayıt gəl. Necə bir həyat yoldaşı incidib sizi cavan olun? Qətiyyən, qətiyyən. Xətrinizə dəyib belə? Belə ümumiyyətlə çox gözəl qəlbi vardı. Belə materialinə ya fiziki həyatda heç vaxt əziyyətimiz ümumiyyətlə olmuyor. Bir də haradasa bu sənət adamıdır, təbiidir də bu reallığı danmaq olmaz. O olub elə belə, o olub mərdimazarlarımız haradasa da indi sənət adamı olub, yaraşıqlı adam olub, pul qazanan olub, gözəl səsi olub. Haradasa olub, amma onlar mənim üçün əhəmiyyətsiz bir şeylər olub. Həmişə də aramızda böyük hörmət olub, istək olub, pərdə olub. Vidadi çox yumuşaq adamıydı, çox qəlbi, çox həddindən artıq. O, məndən də qat-qat köyrək insanıydı. Elə övladlarına da, ümumiyyətlə ətrafına da. Onunla yanaşı evdə o qədər qayda qanun vardı ki, onun bir sözü iki ola bilməzdi. Mümkün deyildi elə bir şey. Ta ki, dünyasını dəyişənə qədər. Qısqançılıq hissi var idi sizdə, yox? Qısqanadınız qəlbinizdə qalırdı. Əvvəl-əvvəl ola bilərdi. Sonradan hər şey, sənət adamıdır, bunun ola bilər, hər şey ola bilər. Əhməd indi gəldi, çıxdı. Əhməd, gəl qardaş, şey görüm. Sənlə tanış ola. Bu da Vidadi müəllimin balaca oğlu. Əsgərdən, aprelin biri gəldi. Bu oxuyan olmadı, ha? Müğənni. Bunun gözəl səsi var. Amma meyli yoxdur. Meyli yoxdur. Meyli yoxdur, gözəl səsi. Amma biz veriş çəkəndə o vaxtlar atanız haqqında, orada siz oxudunuz da. Vüqar bir də Aytaz. Gözəl də mahnı idi. Ondan sonra yenə duetləriniz oldu yoxsa? Yox, olmadı. İndi inşallah gələcəkdə olacaq. Gözəl bir duet olurdu. Aytaz, niyə olmadı? Niyə davam etdirməli? İnşallah görək də, bundan sonra daha maraqlı. Məsələn, atam ifa elədiyi Bərdən mahnısı var, atam anı elə bil ki, bibim bəstələmişdi. Onu inşallah bir yerdə oxuyacaq Vüqarla. Bərdən mahnısı olacaq. İnşallah ona hazırlaşırıq. Ümumiyyətlə, tanıyan var mı, bilən var mı ki, siz Vidadi müəllimin qızısınız, övladısınız? Əlbəttə ki, artıq tanınırlar, tanıyırlar, bilirlər. Düzü, biraz çətində harasa gedirik, məsələn, Vüqarla da bir yerdə olanda və yaxud mən tək harasa hansısa toylara və yaxud tədbirlərə gidəndə mənə çətin gəlir. Çünki hamı məni görəndə o ki, sözü deyirlər, Allah rəhmət eləsin. Düzü, mən fərəh hiss edirəm ki, mən o boyda sənətkarım qızıyam, amma mən çox pis təsir edir ki, o yoxdur hal-hazırda yanımızda. O çox pis təsir edir bizə. Dumanlar gözəli, Allahlar gözəli, gönərim can gəmələ.
Kanallardan incikliyi var idi Vidadi müəllimin. Deyirdi Zaur, məni bu cürə sənətkarı efirə az-az dəvət edirlər. Ən böyük şikayəti bu idi. Və ona görə də efirlərdən bir ara üz döndərdi. Dəfələrlə biz Ayzaura çəkdik onu, dəvət etdik. Hətta radio efirində qonaq oldu. Xalqımız çox istəyirdi Vidadi Bərdəlini, çünki o əsl sənətkar idi. Vaxtsız ölüm imkan vermədi ki, Vidadi müəllim qəlbində olan, ağlında olan nəğmələri dilə gətirib və nəğmə şəklində xalqına çatdırsın. Qonaqlıq bağda olacaq. Salam əleyküm. Salam, xoş gəlmişsiniz. Nə səhsiniz? Nə var nəyə? Sağ olun, xoş gəlmişsiniz. Vidadi müəllim, o tərəflərdə, Bərdədə ata yurdunuz var mı? Bəli. Və nəcə buralara getmirsiniz? Şəhərdə nə var bu yayılmışsınız? Salam əleyküm. Salam əleyküm. Oğlunuzdur? Böyük oğlumdur mənim. Keçək, hara keçirik? Buyur. Hörmətli tamaşaçılar, Ayzaur Vidadi Bərdəlinin evinə gəlib. Salam əleyküm. Salam, salam. Hoş gəlmişsiniz. Nə var nə yox? Çoxlar deyir, Vidadi Bərdəli gözəl ifaçıdır, gözəl xanəndədir. Amma niyə qabağa gedə bilmirsiniz Vidadi Bərdəli? Yani, elə insanlar var mı? Onlarla danışmırsınız, münasibətiniz yoxdur. O gözəl xanəndənin biri Alim Qasımovdur. Vidadi müəllim, bu dəqiqə hal-hazırda oturduğu yerindən razısınız siz? Hər bir cavan üçün edərlər toyu Qonşası əllərdə titrəyirən var Görəsən dünya yanır gəlib insan Cəmaat deyəcək ki, bu Çingiz Kürdoğlu idi, İbrahim Tatlı səs idi, yoxsa Vidadi Bərdəli idi. Vidadi Bərdəlidir, Namiq. Tanıyırsan da, qardaş. Mən də sənin üçün çox darıxıram. Hər gün əmid ilə yola baxıram. Həyatda şualardan soruşuram, deyirəm, Vidadi müəllim neçə yaşın üstündədir, bir 40-50-dir. Bilək, doğrudan da... Yo, 40-dan. Cavan görünürsən, maşallah özünüz boyda olmuşsun. Bəli, bəli. Atam o vaxt mən biraz tez evləndirib. Neçə yaşınızda evləndiniz? Hə, deyəmə, cavan vaxtı. Belə, var da bu şey 40-ı keçib, 50-yə yaxınlar. 50, neçədir bir, 50 var? 50 var, bəli. Neçə övladınız var, Vidad müəllim? Belə, bu deyə, hamısı buradadır, görəsiniz də. Bir oğlunuz? Yo. Belə, bir də, üç oğlan, üç qız. Üç oğlan, üç qız. Maşallah, altı uşaq şəhər yerində. Burada yaşamışsınız, yəni ora doğulub, yoxsa neçə yaşında Bakıya gəlmişsiniz? Biz bura gəlmişik Bərdədən, deməli, 80-ci ildə. 80-ci ildə. Bəli, 80-ci ildə gəlmişik. Orada başqa evimiz ola, sonra köçmüşük bura. Vidadi mənim, deyirlər ki, Vidadi Bərdənin oxumaqları olub, oxumaqları var. Sər qaldırıb az qarına və yaxud da onun başqa bir ab havası var. Nə vaxt Vidadi Bərdəli mikrofonu əlinə alıb qəşən oxuyur? Yəni o hala nə vaxt düşür, o hal nə vaxt olur onda? Bilirsiniz abi, o səhər tezdən oxumaq çətindir. Amma ki, məsələn, məndə... Çay içirdib oxutmaq lazımdır, yoxsa belə deyək, meyvə şirəsi içirdib oxutmaq lazımdır, yəni onu bilmək istəyirəm. Elə hamısından olar. Hamısından olar. Bəli. Yoxsa bumbuz bulaqların suyu? Onları da içib oxuyuram. Xoşuma gəlir. Yəni səssizə, səs tellərinizə onlar... Çünki bunu Allah verir mənə. Qurban olma Allaha. Allah verir mənə, onu da Allah alacaq, nə baxsa. Vidadi müəllim, Bərdədən çıxmışdı müğənnilər. Var idi? Bərdədən var keçmiş oxuyanlar, məsəl orada Cəlal kişi olub. Çox gözəl oxuyan olub. Mən onun yanında çox toylara gedib, ondan çox şeylər oluramışam. Çox oxuyanlar olub. Mənim atam da oxuyan olub, anam da oxuyan olub, babam da oxuyan olub. Musiqi aləsindən. Ama üzdə Bərdədən olan siz olmuşsunuz yoxsa? Bəli də indi biraz Bakıya da ona görə gəlmişim deyə atalar məsəl var, deyir ki, balıq dəryada böyüyər. Belə. Oğlunuzla biraz danışaq, adı nədir? Özünüzü təqdim edin. Adım Vüqar. Bir yerdə işləyə bilirsiniz Vüqar? Bəli, elə atamla toylara gedirik, bir yerdə oxuyuruq. Ha, siz də oxuyursunuz? Müğənni kimi? Bəli, 5-6 ildir başlamışam oxuyum. Telefonla danışan dediniz, oğlum da, qızım da. Qızınız neçə yaşı var? Qızım 20 yaşı. 20 yaşı var. Çağıra bilərsiniz Vüqar? Ayfəz.
Maşallah, yani ata okuyor, balalar da okuyor. Ne cep koyursunuz? Salam eleyşim. Bu demeli 3 kız, 3 oğul. 6 uşağınız var. Bir daha mı özünüz öğrettiniz yoksa ara Efrey bakıp kiməsə baktı kızınız veya da oğlunuz? Balaca vaxtı sevə-sevə öyrədirdim. Ama indi biraz istemedim oxuyacağım. Nəsə oxuyan kızlara biter. Baxırlar. Baxırsınız yoksa baxırlar? Baxırlar. Mən ama sevirəm onun oxumağında, özünü də. Bazı kardeş okuyorlar bir yerde. Duyet okuyorlar. Gel biraz okuturak yerine okuyun. Xırda biraz okuyabilirsiniz mi? Zor okuyun. Akapella kimi bir balaca. Xırda yerine okuyacağız. Mert Hocam. Mən ümumiyyətlə özüm mahnı yazdığıma görə biz özümüz Vüqarla mahnı hazırlamışıq. Bugün okuyacaksınız. Ama bir tane hansı bir xalq mahnısı yoxdur, neyse bir xırda okuyun da. Özünüz hala hazır değil, orada okuyarmış. Yok ya, o mahnını yok. Ümumiyyətlə başka bir mahnı okuyun, bir sessizce kulağı asal. Başka mahnı da Vüqarla oxusun. Kipriklerin oxtur. Kaşın kamandır, kaşın kamandır. Ay kız menden üstün derme amandır. Ceylan menden üstün derme amandır. Hasretinle her zaman, hasretinle. Gözüm kaldı bu yollarda mağlan göz. Hasretinle her zaman, hasretinle her zaman. Gözüm kaldı bu yollarda göz. Çok sağ olun, güzeldi. Allah qəni qədər rəhmət eləsin, biraz səsinizi oxşatdınız Rəşid Behbudovun səsinə. Ha. İndi o dünyasını dəyişib, indi onun yaxın qohum-əqrabası, bəlkə də sevinəcəklər, deyəcəklər, o səs biraz oxşadır, amma Rəşid müəllimin özü sağ olsaydı, o da inciyərdi. Amma keçən dəfə Qədir Rüstəmovun səsində oxudunuz, dedi onu tutsam, tüfənglə alından vuracağım. Allah o kişinin cansarı, mənim axsaqqalımdır. Onun yolunda ölümə getməyə də hazıram. Biraz yine de okuyabilirsiniz bunu. Yok yok da yok. Zor. Bu mineyi kurban olun yok. Yok yok yok. Korkursunuz ki vurar ha? Vurar vurar. Bunların toyunu görmüşsünüz? Vidal var yoksa? Birini o hicablı balamı vermişim. Allah hoş bakarsın. Bir nəfəm var. Bu o Vüqarın kızıdır. Bu uşaq. Hə, onun da adını özüm koymuşum Yağmurdur. Vay be. Oğuzun adı nədir o birisi? Oğlumun adını, babamın adını koymuşam, Əhməd. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Demek bu iki, deməli bir oğlunuz, bir də qızınız bu sənətdədir. Hə, bəli, bəli. Çoxlar deyir, Vidad Bərdəli gözəl ifaçıdır, gözəl xanəndədir. Amma niyə qabağa gedə bilmirsiniz, Vidad Bərdəli? Bilsiniz, nəysə məndə o xasiyyət yoxdur ki, arxasıca düşüm, kiməsə bir ağız açım, kiməsə nəsə deyim, belə özümü, onu özümə nəsə kötüm belə. Yaxşı hesab eləmirəm. Evdən küçəyə çıxanda kişinin üst başına xanımı baxar. Mənə elə gəlir sizə qızlarınız yoxsa xanım? Mənim həyat yoldaşımı çağırın gəlsin. Ay sağ ol. Ona mənim ürəyim qurban. Can. Siz tərəfdə xanımınız yəni belə çox istəyir? Mən onu əskərlikdə olanda oradan qaçırda getmişəm. Yoldaşınız hanımdır? Bəli. Biz nə deyirəm? Bir dəfə bir efirdə belə köynək geyinməmişdiniz. Bəli. O dəfə geyim biraz mənə də asmadı. Dedim ki, bu cavan oğlandı mı? 27 yaşında, 28 yaşında. O spor bir geyim geyinmişdi bir proqramda. Yoldaşınız ona nə demirdi? Özü dedi elə geyin geyib, yoxsa onu bilmək istəyirəm. Dedi hansı paltar deyirəm? Sənət adamdı, necə ürəyisdə? Amma sənət adamına da indi bu yaşda, bu xanəndədir, bu pop müğənni deyil axı. Özünün zövqü özünə kömək edir. Zövqü necədir onu? Zövqü yaxşı, normaldır. Biz də kömək eləyirik geyimində. Yəni kostyum, qalstukuna yaxşı yaxşı. Əsas odur, kostyum. Əsas odur, kostyum geyimi, qalstuk belə geyinir. Sərbəst. Sərbəst çox nadir. Sərbəst. Amma yaraşmaz mı? Onun yaşı 30 deyil. Hələ mənə deyirlər ki, belə geyim el. 50 yaşı var, eh? Elə də böyük yaş deyil də, hələ bir 70-80 var da hələ. Hələ var indi, geyinmək mümkündür. Mən elə müğənnilər var ki, müəyyən yaşlar var, onlar da sərbəst geyimdə geyinirlər, laf, belə xalq mahnıları oxuyanları, haradasa görürük, efirdən zaten. Bunun başına bir papaq qoymaq lazım, bir qalıb tutub, belə, yox, hələ ona var. Vaxt var hələ ona. Ona hələ var. Vidad müəllimdən nə çatışmır?
deyin bilək də biz də bilək. Görək ki onun o yerinə toxunmayaq, birdən vurar adamı, nəsə məsələn belə. Yox, o əsəbləşə. Deyin. Oradan göz verdi, nəsə deyir, demə. Bir dənə qardaş oranı səyir, nəsə orada hərdən birdən oranı da göstər. Maşallah bu kadar oğlu şahı yoksuz başınıza maşallah. Niye inirdiniz bunu? Bunu ne ziyanlar? Ziyan oldu ki gerek bunların hamısı. Öyle şükür Allah'a pis değiller. Şükür Allah'a. İndi hamısı özleri yaxşı normaldır. Hökum diyor ki adam için büyük bir cahçala olsun. Ne bileyim var dövlet. O her şey demek diyor. Özlerine göre yaşayırlar. Bir de sağlık olsun. Rayon adamsınız onu göstermelisiniz tabii ki oğlu şahı da. Adısı necədir? Ahmet. Ahmet neçə sınıfda okursan? 11'de. 11'de okuyorsun. Yani Vidadi müəllimin belə deyək tərbiyəsi, belə Vidadi müəllimin bir atalığı məktəbdə hiss olunur da. Tanıyırlar, yəqin deyirlər Vidadi müəllimin oğludur. Bəli. Atalığın hansı mahnılarını belə? Aradasa telefonlarda rast gəlirsən, hətta radiolarda eşidirsən. Məncə yoxsa mən siz radiolarda da vermirlər sizin mahnılarınız Vidadi müəllim. Hərdən. Hərdən. Eşidirsən, harada eşidirsən babanın atanın səs, belə səsini, onun musiqilərini, onun havalarını? Böyle radyo, radyolarda her şey. Bizde gitmiyor Vidadi müəllim, mahnılar yoktu ümumiyyətlə. Atanın səsini eşidəndə fəxr edirsəm ki bu mənim atamdır. Bəli. Keçənlərdə bir nəfər bir söylədi ki Vidadi müəllim hansısa bir restoranda oxuyur. Gedirəm orada deyir, otururam, yemək yiyirəm, çay içirəm. Vidadi müəllimin səsi üçün gedirəm həmin o yerə, həmin o məkana. Elə bir yer, o məkan haradır Vidadi müəllim? Qabaqlar olub o. Qarabağlılar restoranı maşın bazarının arxasında. Mən orada cavanlıqda çox oxumuşam. Oranın müdürü var, bizim əmimiz oğlu Xudayar müəllim. Onunla bir yerdə onun restoranında işləmişəm. Amma indi də utanıram Zahir bəy, gedə bilmirəm. Yəni gedib orada oturmaq saatlarına? İndi ancaq elimizin, günümüzün toylarına, şənliklərinə gedirəm. Məni xarici ölkələrdən də çağırırlar, gedirəm, gəlirəm. Qədər, yəni bu rayonlarda və hətta Azərbaycandan başqa xaricdə də çox olmuşsunuz, Rusiyada da çox olmuşsunuz. Artıra bilməmisiniz bir tədim əlində isə? Nə bari? Məsələn, ev eşib, elə, maşallah uşaqlar çoxdur. Evimiz xoşunuza gəlmədi. Yox, yəni deyirəm, bu evdən sonra başqa eviniz varmı, onu bilmək istəyirəm. Var, tikilir. Tikilir, bağ evimiz də var, o da tikilir. İnşallah onların hamısının adına özəlin evi var. Mənim hədiyələrim olub hamısı. Yəni hərəsi üçün bir hərəsi, ev olacaq. Öz payları var. Yəni qıza da ev verəcəksiniz oğla da? Bəli. Xanımınızı hardan qaçırdı? Harda necə olub onu bir danışın. Çitanın böyrü Səlyan rayonundan. Hərbi xidmətdə olarkən qaçırmısınız? Yox, hərbi xidmətdə Səlyanda oldum. Aha. Allah ölənlərinizə rəhmət. Atam istədi, vermədilər. Dedilər ki, Bərdə uzaqdır Səlyandan. Ona görə və mən də gecənin bir vaxtı əsgərliyi qutaran kimi qaçırdım. Doğru. Bəli. Rayonunuza apardınız, başqa yerə apardınız? Rayonda toyumuz oldu. Ondan sonra da mən çox şadam ki, mənim elə həyat yoldaşım. Var. Var. Allah bütün insanları, hamısını xoşbəxt eləsin. Müğənni həyat yoldaşı xanımı olmaq, həmişə mən soruşuram, çox çətindir. Nədir o çətinliyi? Deyə bilərsiniz bizə? Sənət adamlarının həyatı biraz hardasa adi adamların həyatı kimi deyil. Normal səhər geçsin, axşam gəlsin o deyil.
Haradasa birden gecə gedirlər. Ne bileyim, bəzən ətraflarında başqa adamlar olur. Kıskançlıq olur yani. Sözsüz ki olur. Dava davaş olur mu evə gələndə? Olurdu mu qabaqlar? Olurdu, qabaqlar olurdu, olurdu. Ne bileyim, öyrəşir adam, qəbul eləyir adam. Belə. İdan müəllim, bu dəqiqə hal-hazırda oturduğu yerindən razısınız siz? Haradasa, əlbəttə ki, yox. Yox. Yox, o heç cürə yox. İdan müəllim, bir bazı daha cəmaat çox istəyir, daha da çox istəməyinə, daha da o yuxarı qalxmağına mane olan nədir siz? Yəni bir xanım kimi baxırsınız da bir tamaşaçı, yəni maşallah, hər biriniz bir tamaşaçısınız. Səhlənkarlıq olub haradasa. Sənətdəsiniz adam? Mən ucu 35-i də keçir. Paylarınızın nələri var? Ha, mən bayaq dedim. Bəli. Sizə dediniz ki, mənim evimdən narazısınız. Yox, eviniz... Mən çox razıyam ki, Zahir bəy, mən dünya qədər razıyam ki, mənim belə sağlam balalarım var. Deyir, əziz dostlar, əziz nədir dünyada olsa, əgər qismət can sağlığıdır. Madi varlıq ilə əvəz edilməz. Gözəl şirin neymət can sağlığıdır. Şükürlər olsun Xudaya ki, mənim balalarım canı sağdır. Bu cahi calal, bu müvəqqəsidir. Bu... O vaxtlar yaxşı pul gətirirdiniz, yoxsa indilərdə? O vaxtlar meşoxlarla, meşoxlarla gətirir. Yoldaşı xanımı göstər, operatı. O vaxtlar, ha? Neçəci illər idi onlar? Haradasa. 81-dən sonra. 81-ci ildən elə 2000-ə qədər haradasa. Siz yəni yığa bilmədiniz bir xanımı olaraq, yoxsa... Yəni... Gəldim ki, elə ikimizdə də haradasa. Deyir ki, gərək xanım biraz yığcam olmalıdır. Mən elə gəlir siz də yığcam deyirsə. Yığcam, yox. Elə də mən bağdan adam olmamışam, amma o həddindən. Çoxu yəni qohum əqrabiyaya o tərəfə, bu tərəfə. Sözsüz ki. Elə olub, ha? Xanım mama tərəf göndərir də, mama göndərir o tərəfə, ha? O. Yox, özü dağdan olub. Özü həddindən artıq dağdan. Gətirdiyini bilirdi ki, nə qədər gətirir? Gətirdiyini bilirdi, amma çox ürəyi açıq deyim, dostuna, tanışına, ümumiyyətlə çox dağdan adam olub. Bilmem, sizi xoşlamayan, bayaq da biraz sözü atdınız ki, mənim yaxşı oxuduğuma görə mənə paxıllıq edən. Elə insanlar var mı? Onlarla danışmırsınız, münasibətiniz yoxdur. Gözəl xanəndə adam o. Yəni, deyə bilərsiniz mi? O gözəl xanəndənin biri Alim Qasımovdur, məni çox istəyir. Amma danışmırsınız yoxsa? Danışırıq. Prosta bu verilişə gələcəkdi, vaxt olmadı. Amma insanlar, oxuyanlar var da, var ki, o qocalarından tutmuş cavanlarına ki, mələ indiyə nə qədər də var ki, məndən qoşları gəlmir. Yəni, yaşlı xanəndələrdir, tanımış ifaçılardır, Vidadi Bərdəlini bəyənmirlər, hə? Vidadi Bərdəldən əlavə, elə oxuyanlar var, o yaşlı, başı Qarabağ oxuyanlarını bəyənmirdir. Çünki Qarabağ oxuyanları o, deyir ki, o, burada bir söz var, deyir, hətta onu Bakırlılar da deyir, Allah qərdişimsən, Allah bunu seyyaha qoymur, seyyahları bunun nalədir. Yəni, Qarabağ seyyahı ən gözəl, Azərbaycanın hər yerində xoş yayılır. Ancaq İminlay Qarabağın seyyahı ayrıdır. Yəni, Qarabağın seyyahından yoxdur ki, yox. Zarnan, mən muğam ifasıyam. Toylarda istəyirəm ki, bir balaca muğamata da yer verək. Görsən, bəziləri ona... Mane olurlar, deyirlər ki, yox, elə ancaq oynamaq mahnıları olsun. Bu oxumaqlarda fonoqram olur, adam fonoqram oxur. Bu indi oynamağın da fonoqraması çıxır. Ona görə ki, məsəl üçün, mən bəzi rayonlar var, orada toylarda olmuşuq, bu yaxınlarda, mən böyük olmam, toyda olmuşuq. Deməli, orada hansısa bir ara müğənnilərin mahnısını qoyurlar. O mahnı orada maqintofonda mahnı gedir. Başlayırlar oynamağa. Ailə, uşaq, hamısı başlayırlar oynamağa.
Belki həmin o toy sahipleri elə mahnı istiyor ki, oraya gələn müğənni və yaxud da xanəndə oxuya bilmir, ona görə ona əl atırlar. Yo, oxuya bilməsə də axı bu düzgündür bu, magnetofonu oynamaq elə, fonoqrama elə bil ki, fonoqrama bir oxuyan orada yalandan ağzını açır yumur, o oynamaq da elə. Yəni, siz bir xanəndə kimi narahatsınız ki, bizim canlı-canlı ifalarımıza niyə yer vermirlər? Ama magnetofonda oxunan mahnılara yer verib ona da əl qol qaldırıb oynayırlar, ha? Ben indi ben belə getsə uje yavaş yavaş da uje toya bəlkəm də müğənni lazım olmadı. Hamısı elə magnetofonu orada öz o riglovçiklər var ya, onlar eləyirlər. Onlar görsən qoydular bir telefonu da bəli bəli yuxarıda. Telefonla da oynayan var ha. Telefonu qoyurlar, telefona saxırlar, telefondan başlayırlar, oradan səs ucalır, başlayırlar oynamağa. Anlıb, belə geçsə bazarınız bağlı qalacaq, ha? Bağlı qalacaq, həmişə dədə babamız belə oynamayıb axı bizim.
Cemaat diyecek ki, bu Çingiz Kürdoğlu'ydu, İbrahim Tatlıses'iydi, yoksa Vidadi Berdeli'ydi. Vidadi Berdeli'di, Namik. Tanıyırsan da kardeş. Tanıyorum, televizyonda görmüşüm bir kere. Ha, Nazan Hanım, çoku gelmedi. Yalan söz verdi, sonra da gelmedi. Mürəmmim, haberim yoktu. Ben söz verdim, geldim. Ama yaman arxaynıydı Namik Qaraçıxırlıya, sonra Manaf müəllimə. Onlar gelecek %100. Ha, Namik. Bir mikrofonu verək Vidadi müəllim Namik'e. Namik, hoş gelmişsiniz. Çok sağ ol, hoş geldiniz. Bu neydi, bu tanışılıq veyahut da nesel bir dostluğu idi ki arxayın, tam arxayın dedi %100 gelecek, başımla cevap deyim. Ha, çünkü ben söz verdiğim yere mütləq gedirəm, Vidadiye de söz vermiştim, ona göre bilirdi ki geleceğim. Ama böyle ola bilər ki kimisi işi olub, benim de işim ola bilərdi, gelmeye bilərdi. Yani o demək deyir ki Vidadinin xətrini istəmir, Vidadinin xətrini hamımız çok istəyirik. İndi bizim imkanımız oldu, geldik. Digərləri de yəqin ki gələ bilməyənlər, ürəklər buradadır. Manah müəllim bayağı biraz məşq edəndə, hörmətli tamaşaçılar, siz heyif ki görmədiniz onları. Oxuyurdu öz-özünə, səsi qulağına gələndə ləzzət edir. Dedi, bundan sonra kim oxuyacaq? Kimin duxudu məni kim oxuyacaq? Ha? Elə dediniz də. Təbii ki o bir zarafatdır. Onu... Elə hər şey zarafatla... Söhbət yox, zarafatda söz deyirlər. İndi dedim də, getdi. Dedim, getdi. Manah müəllim, sizin evinizdə qonaq olanda bir nəfər dedi ki, o Rusiya məsələsi var. Kardeşinizin birini dedin ki, zar, yaxşı oxuya bilmədi, Rusiyaya göndərdin. Hə, dedim dörtlər. Hətta biri qınaq obyektinə çevirdi sizi ki, Manah müəllim niyə elə deyir, Rusiyanın şərəfinə o evi eşiyə sahib olub, bu nə qədər düzgündür, buna bir aydınlıq verərdiniz. Yox, aydınlıq budur ki, təbii ki, o zarafatdır, gülmək üçün dedim, dedim, üçü yaxşı oxuyur, ona görə qalıb Bakıda, o biri zəif oxuyur, yolladıq ki, o tərəf bir yola versin. Aydındır. O bir zarafatdır. Namik müəllim, çoxu efirə çıxanda bilmirəm, mənim enerjimdir, yoxsa mənim bir mənfidir, müsbətdir, onu mən deyəmərəm. Ondan irəli gəlir, danışır efirdə, amma sonra deyir ki, ay, mən bunu niyə dedim? Hətta zəng çalır dəfələrlə, zar, onu kəs, bunu çıxart. Bu nədən, bu müğənnilərdə niyə bu cürədir? Ha? Ola bilər, hansısa sərbəstlikdən irəli gəlir, yəqin ki, kimsə bir zarafat eləyir, hansısa sözü deyir, sonra fikirləşir ki, nahaq demişəm. Ola bilərsən, bu verilişdə o səmimiyyət yaratmağından irəli gəlir. Vidadinin evini Manah müəllim deyəcək. Manah müəllim dedi, zav, sən sualı mənə ver, olduğu kimi də cavab verəcəm. Evini yıxan nədir bunun? Allah eləməsin onun evini. Yox, Allah eləməsin, demədim. Yəni, olur da nəsə. Evini yıxan onun odur ki, üzərində işləmir, biraz efirdən qaçır. Amma mən açıq, açıq deyirəm, doğrudan mən ehtiraf edirəm ki, şəxsən mənim özüm balaca vaxtı, mən Vidadiyyə uşaqlıqdan dostum, həmişə gedirdim, indi reklam eləmək olmaz, bir restoran var, oturub Vidadiyyə saatlarla qulaq asırdım. Allah and olsun, mən hamı bilir ki, səmimi adam olanın da boynum Allah. Mən Vidadiyyədən çox şey öyrənmişəm, şəxsən mən özüm. Özü mən qədər öyrənməyib, amma mən Vidadiyyədən çox şey uğramışam, çox, çox qulaq asmışam. Bunu çox müğənnilərimi çox şey götürür bundan, etiraf eləmir. Çünki onun qəlbi qaradır. Amma mən kimlə nə uğrayıram, nə deyirəm, hamı da bilir ki, dəfələrlə filan kəs mənim ustadımdır, filan kəs. Heç biri də bir dərs deməyib bir gün. Ancaq uğramışam, o demək deyil ki, əlindən tutub məktəb aparmalı. Öyrənmişəm, Vidadi yaxşı sənətkardır. Hörmətli tamaşaçılar, Vidadi müəllim gözəl ifaçıdır, xalq sevir, xalq yolunda oxuyur. Mən evində olanda, yəni giriş edəndə soruşdum, dedim bu hansı yoldu, yaxşı yoldu, dedi yaxşı yoldu, zar, tutarlı yoldu, amma mənim yolumda da olanlar yoxdur. Ümrəm, təkdir bu kişi, bu sənətkar, ha? Təkdir. Bu yolu oxuyan yoxdur. Kimsə varsa zəng eləsin, madəsən o yolu mən oxuyuram. Hansı nömrəyə zəng çalsın? Mənim öz nömrəmdən zəng çalsın, yəni o adam var deyir ki, sonra incir deyir ki, kimdir Vidadim? Vidadinin öz yolu var, öz dəstixədi var. Mən o da demək deyir ki, o bilər oxuya bilmir, Vidadidən yoxdur. Özünün öz yolu var, o yolu da, ay sağ ol, kimsə yaxlamadı. Müğənninin gözəlliyi odur ki, özünün öz yolu olur. Vidadinin də öz yolu var, öz məktəbi var. Gəlsinlər, məktəbdən keçsinlər, kim nətər istəyir. Namik, bilməm, dərd səni belə arıqlatdı, yaman belə arıqlamışsan, yoxsa hava belə oldu sənə? Ha? Öz manaf da arıqlayıb, öz manafı demirsən. Manaf məlumat danışacağım, nəyə görə arıqlayıb, amma sizdən soruşuram. Oğlum, mən elə həm istidir, yaydır, həm də biraz arıqlamaq yaxşıdır da səhnədə rahat olursan. Vidadi Bərdəli, Bərdədən siz ki, Bərdəli adını aldınız, yoxsa? Eşitdimə görə yox. Bərdəyə bizim, yəni babam 46-cı ildə gəlir. Aha. 46-cı ildə gəlir. Bərdədə o yaşayıblar. Mən
Babanızın gelişi ilə əlaqədar olaraq? Gəlişi, yox. Elə eşitdim görürəm çox böyümüşəm. Toylara getmişsiniz o tərəflərə ona görə. Yox, orada mən orada yaşamışam. Orada yaratmışam. Ancaq əslini sizin hardan Laçın? Əslimiz Laçının Molla Əhmədli kəndi, Rəhimlər tərəsi. Yox. Düzdürmü? Yox. Onun bir tərəfi Füzulidəndir. O boynuna almır. Ana tərəfi Füzuliyə Füzuliyə. Yox, yox, yox. Yox, yox, yox. Mamam yox, ben niye okşuyorsam? Anam bir gram gülmür, gülmeydi. Anam Şahbuzdandı, Şahbuzdan. Şahbuz'a kurban olun. Ben niye biz okşadılar birbirimize, gel Füzuli'den diyor. Çünkü sen, ben seni çok seviyorum, sen beni. Ama ki, o zavur benim, kaldı o Bərdəli söhbətin. Deyir, ay, toya kimi getirsen, deyir ki, o Bərdəli oğlanı. Bak, niye demirler Füzuli'li oğlanı? Bərdəli oğlanı, ona göre o ləqəbi kalıbı, onu el oba koyup o ləqəbi mənə. Ona görə mən Laçınlılardan xahiş edirəm ki, mənimlə izim etsin. Hələ mən də onu soruşacağım. O, o söhbət deyir, əslin kökündanan Haramzadədir. Mən əslimiz kökümüz Laçınlandı, amma hələ Laçına da qurban olum Bərdəyə də. Bir daha deyim əlim, çox özür istəyirəm. Belə danışanda ləzzət edir, yoxsa öbürsüz cürə? Öbürsüz cürə nə efirə demirəm? Öbürsüz hansı? O evdə dedin ha. Evdə dedin. Onunla yaxşıdır yoxsa belə danışma. Ya qadan mən elim ora getmə. Ora getmir. Xahiş edirəm, xahiş edirəm. Yox. Yox, yox, yox. O yaxşıdır bu cürə. Ay sənin qadanım. İstəsən sey. Yox, qoy yaxşı bir şeysə. O belə belə belə. Belə qəşəngdir. Belə. İnşallah yaxşı olacaq. Bildin nəyi deyirəm? Yox, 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 demə, demə. Hə? Yaxşı, belə olmaq harda yaxşıdır, el olmaq harda yaxşıdır. Vallah bilsədim ki, oxumaq belə yaxşı çıxır elə uşaqlıqdan. Onu çıxartdırardım. Düşüp yadıma sensizlik gerg olup tenha otağa ümidin kalıptır açan sabaha darıxıram qayıt nə ola mən də sənin üçün çox darıxıram hər gün ümid ilə yola Sizken ben kocalarım Darıxıram Kayıt ne olan Kayıt gel birlikte Yaşayan sabahları Sevince belenek Unudak biz çağları Kayıt gel ömrüme İncitme seven yarı Darıxıram, qayıt nə olar Qayıt gəl birlikdə yaşayan sabahları Sevincə belənək unudaq pis çağları Qayıt gəl ömrümə incitmə sevən yarı Darıxıram, qayıt nə olar Gözlerin düşüp yadıma Sensizlik gerg olup tenha otağa Ümidin kalıptır açan sabaha Darıxıram qayıt nə olar Mən də sənin üçün çox darıxıram Hər gün ümid ilə yola baxıram Sevgilim sənsizkən mən qocalıram Darıxıram
yaşayan sabahları. Sevince belenek unudak biz çağları. Kayıt gel ömrüme, incitme seven yarı. Darıxıram kayıt ne olar. Kayıt gel birlikte yaşayan sabahları. Sevince belenek unudak biz çağları. Yaşayan sabahları, sevince belenek, unudak biz çağları. Hayat gel ömrüme, incitme seven yarı. Darıxıram kayıt ne olar, ne olar. Siz dost gel gedey bizim ellere. Gönlün ne istese var Qarabağdan. Əncini yüzümü bana dillər əzbəri. Əncini yüzümü bana dillər əzbəri. Heyva Qarabağda, nar Qarabağda, ay amanu. Çoxdur bəlası Qəm bağında qəmdir bağbanım ilahi İlahi gündə yüz dəfə mən ölürəm Yerə düşməz bir qəsrə qanım Bir qəsrə qanım, bir qəsrə qanım Hər aşıq öz yarına gündə bir qurban verər Mənim də iki gözüm, bir quru canım, bir quru canım, bir quru canım. İlahi Bakir eylə şikayədir, niyə na mehribandır, mehribanım. Həmən həmən, fədədəmən. Hemen ay derdi be Mene çok zulmeleme çarh felek dözmürürek Mene çok zulmeleme çarh felek dözmürürek Ah daştan değilim dözmürürek
Akdaş'ta beylem göz mürüre, göz mürüre. Xitaf. Bu ədalətsiz adamlar mənə çox verdi azab Göndərindi o xilaskar eləsin haqqı hesab Qorxuram çox gec olar məhşərədək dözmürürə Qorxuram çox gec olar məhşərədək dözmürürə Mənə çox zülm eləmə çarxı fərq dözmürürə Axı daşdan döyüləm dözmürürə, dözmürürə Soruşun perverdiyardan İsteydim soruşun perverdiyardan Göresen dünyaya nöş gelip insan Göresen dünyaya nöş gelip insan Her yeri her tarafı biz dolanmışık Yağışta İslam'ı odda yanmışık Hevvale Adem'den biz yaranmışız Bunu tesdik edir, inandırır Kur'an Göresen dünyaya nöş gelip insan Göresen dünyaya nöş gelip insan Canan qayıdar Məni bu halı salıb Tərk edən insan qayıdar Mənim heç ağlıma girmir ki O dövrən qayıdar Daha bəstir bu təsəlliyinə gərək Dözmürürək Daha bəstir bu təsəlliyinə gərək Dözmürürək Mənə çox zülm eləmə Çərx fələk Dözmürürək Axı daşdan deyiləm Dözmürürək Dözmürürək Gezirdim bahçada mən gözəl yar ilə Ömrüm günüm keçmiş kaman tar ilə Bir də baxır mənə intizar ilə Bir də baxır mənə intizar ilə Eylədi bir sual bunu yavaşlar Görəsən dünyaya nöş gəlib insan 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 Ölçülür qaməti, ölçülür boyu Onun evdə olur hər götür quyu Ölçülür qaməti, ölçülür boyu Onun evdə olur hər götür quyu Hər bir cavan üçün edərlər toyu Hər bir cavan üçün edərlər toyu Qonşası əllərdə titrəyir əlvan Görəsən dünyaya nöş gəlib insan Görəsən dünyaya nöş gəlib insan Görəsən dünyaya nöş gəlib insan Türkiyənin tanınmış brendi olan King elektrik mətbəx avadanlıqları yaz-yay kampaniyasına start vermişdir. Nahar, mətbəx, təmizlik, fərdi baxım kimi yüzdən çox məhsul növü ilə uyğun və əlverişli qiymətlərlə mağazalarımızda. King Türkiyənin öndə gələn elektrik ev alətləri markalarından biridir. Və eyni zamanda bəyan edim ki, 4 il zəmanət verən tək markadır. King elektrik məşəd avadanlıqları hər hansı birinin evinə alan müştəri başqa bir markanı heç də arayıb axtarmayacaq. 2 ildən çoxdur ki, Azərbaycanda istifadəçilər artıq King markası ilə tanışdır. Onu da deyim ki, artan bir satış qrafiki buna bir səbəb olaraq söylənilə bilər.
Azərbaycan istifadəçiləri King markalı məhsullarını evlərinə almaları ilə, istifadə etmələri ilə, keyfiyyətini öz gözləri ilə görmələrini tövsiyə edirik. Ünvan, Sədərək Ticarət Mərkəzi, 1 mərtəbəli elit, sıra 4, mağaza 17. Telefon nömrə 055-421-80-80. Allah rəhmət eləsin. Güclü yumor hissi var idi, böyük ürəyi var idi Vidadi Bərdəlinin. Ay küyü yarın həsrəsindən gör necə haram bugün Süpü akşam ağlamaqdan gözləri saram bugün Rahi eşkin banisi kimdir? Rahi eşkin banisi kimdir? Ne için küpün handır? Hardadır ki gelsin? Yox min bir dərdə çarəm bugün Yox min bir dərdə çarəm bugün Biz nizami xilqətindən Əkir alan ariflərik Göncəbinə Çıralan ariflərik Gəncəvlər nəsiyən bir dürlü gövhər şəhvarəm buyur Şeyrimə qiymət verənlər Dinləyin Şeyrimə qiymət verənlər Dinləyin Şair sözünüm Dürrü gövhər saçmağa nadir sənətkarəm bugün Ey ağamiyyəm Ancaq dostlara deməkdir məqsədin Siz məni yağyarsanırsınız Mən sizə yaram bugün Küsmay sevimli ceyran Geldi çok güzel Mən səni görəndən bəri Sinə
yaşaya bilmərəm, sənsiz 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 yaşaya bilmərəm, ay günüm, sənsiz yaşaya bilmərəm. Sensiz yaşayabilmem. Şahsım yâra değdim, sana bülbülüm. Her evdim hala değdim, şahsızım. Bilir şehdi yanımda.
feryada kendim kaldım. Çalardır pişmedim lemim kaldı. Ah süzüm en ayar yar değiller. Hiç men edemler. Sana bildiler ayama. Oh, okumağa okuduz. Sonradan problem olmayacak ki. Mikrofona xahiş edərdim. Qədir müəllim, bilirsiniz onun belə, yəni, səsinə oxşar bir səsdə oxuyursunuz? Qədir müəllim bizim axsaqqalımızdır, Zahir müəllim. Ümumiyyətlə, görürsünüz harasa bir məclisdə? Bir məclisdə görüşmüşük. Deyəcək də bunu çıxarın burada. İmişdi də görüşdük. O gələnə yaxın mən sonra bülbülər oxuyanda, o da bir, deyir, bunu kim gətirib, bura, bu kimdir? Çıxardın de. Ya, axsaqqalımız Allah ona can sağlığı versin. Sona bülbüllərin peçasının, sona bülbüllərin ilk yaradısı o kişi olub. Ondan sonra da onu heç kim oxuya bilməz. Burası mən... Oxşada bilər. Oxşadıram onun bir oğlu kimi, balası kimi. Tuğçu quşun ya. Kez bizim ellere dolan o yerler bir de kayıp gelmem. Yüreğimde dert var, kalbimde ateş. Kalmışam gurbet yerlerde kayıp gel, kayıp gel, kayıp gel. Benim vatanımdır, şöhkəsi şanlım. Dağlar vüqarlı, qarlı duman. Orada bir pərim var, yanağı qanlım, yanağı qanlım. O bəxti qaranı gör də qayıt gəl. Gezginem Şekine Şirvan Nam beri Gezginem Şekine Şirvandan beri Qazağı Gəncənin Qoca bərdənin Naxçıvan elindən dönəndə gir içim gilə İçim gilə narazda Kürdə qayıt gəl, kürdə qayıt gəl Keşkinəm bir avdan Heşine minavdan çıkar karşına
nakam şəhidlərin məzar daşına toxmağa, toxmağa bir çələng ördək qayıt gəl. Dolan obaları gəz Qarabağı, Qarabağı. Dolan obaların gəz Qarabağım, Qarabağım. İçkin kərlanların küskün oylağın, küskün oylağın. Sevdalı daşqının əsir olmağın. Azərbaycana, Azərbaycana xəbər ver də qayıt gəl. Əvcən ədədə yəm, əvcən Vidadi müəllimin məzar daşına bu cürə sözlər yazılıb. Kəslər dünyadan behim bazarım, dostun qapısından düşməz güzarım. Olacaq təsəlli yara məzarım, tökəcək dəstəklə tel qəbrim üstə. Allah qəni-qəni rəhmət eləsin. Qəbrin nurlu da olsun, Vidadi bərdəlim. Neçə yaşın üstündədir, bir 40-50-dir. Bilək, doğrudan da cavan görünürsən, amma maşallah özünüz boyda olmuşsunuz. Bəli, bəli. Atam o vaxt mən biraz tez evləndirib. Neçə yaşınızda evləndirsiniz? Tabi, demə cavan vaxtı. Belə, vardı bu şey 40-ı keçib, 50-yə yaxın var. 40-50, neçədir bir, 50 var? 50 var, bəli. 50 var. Neçə övladınız var, Vidadi müəllim? Elə bu, hamısı buradadır, görəsiniz də. Bir oğlunuz? Yox. Belə, bir də üç oğlan, üç qız. Üç oğlan, üç qız. Maşallah, altı uşaq şəhər yerində. Burada yaşamışsınız? Yəni, orada doğulub, yoxsa necə yaşında Bakıya gəlmişsiniz? Biz bura gəlmişik Bərdədən, deməli, 80-ci ildə. 80-ci ildə. Bəli, 80-ci ildə gəlmişik. Orada başqa evimiz olub, sonra köçmüşük bura. Vidadi mənim, deyirlər ki, Vidadi Bərdənin oxumaqları olub, oxumaqları var. Sər qaldırıb az qarına və yaxud da onun başqa bir ab havası var. Nə vaxt Vidadi Bərdəli mikrofonu əlinə alıb qəşəng oxuyur? Yəni o hala nə vaxt düşür, o hal nə vaxt olur onda? Siz Zahir bəy, o səhər tezdən oxumaq çətindir. Amma ki, məsələn, məndə... Çay içirdib oxutmaq lazımdır, yoxsa belə deyək, meyvə şirəsi içirdib oxutmaq lazımdır, yəni onu bilmək istəyirəm. Elə hamısından olar. Hamısından olar. Bəli. Yoxsa bumbuz bulaqların suyu? Onları da içib oxuyuram. Xoşuma gəlir. Yəni səssizə, səs tellərinizə onlar... Çünki bunu Allah verir mənə. Qurban olum Allaha. Allah verir mənə, onu da Allah alacaq, nə baxsa. Vidadi müəllim, Bərdədən çıxmışdı müğənnilər. Var idi? Bərdədən var keçmiş oxuyanlar, məsələn, orada Cəlal kişi olub, çox gözəl oxuyan olub. Mən onun yanında çox toylara gedim, ondan çox şeylər olurammışam. Çox oxuyanlar olub, mənim atam da oxuyan olub, anam da oxuyan olub, babam da oxuyan olub, musiqi aləsindən. Yüzdə Bərdədən olan siz olmuşsunuz, yoxsa? Bəli, indi biraz... Bakıya da ona görə gəlmişim, deyə atalar məsələ var, deyir ki, balıq dəryada böyüyər. Belə. Oğlusuna biraz danışaq, adı nədir? Özünüzü təqdim edin. Adım Vüqar. Bir yerdə işləyə bildiniz Vüqar? Bəli, elə atamla toylara gedirik, bir yerdə oxuyuruq. Ha, siz də oxuyursunuz? Müğənni kimi? Bəli, 5-6 ildir başlamışam oxuyum. Telefonla danışaq, deyirsə oğlum da, qızım da. Qızınız neçə yaşı var? Qızım, 20 yaşı. 20 yaşı var. Çağıra bilərsiniz mi bu qar? Hə, Ayfəz. Maşallah, yəni ata oxuyur, balalar da oxuyur. Nəyəcə qoyursunuz? Salam eləyəşəm. Deməli, 3 qız, 3 oğul, 6 uşağınız var. Vidadi müəllim, özünüz öyrətdiniz, yoxsa ara Efrəyə baxıb kiməsə baxdı qızınız və yaxud da oğulunuz? Balaca vaxtı sevə-sevə öyrədirdim, amma indi biraz istəmədim oxuyacağım. Nəsə oxuyan qızlara bitər, baxırlar. Baxırsınız, yox, baxırlar. Baxırlar. Mən amma sevirəm onun oxumağını da, özünü də.
bazı kardeş okuyorlar bir yerde. Duyet okuyorlar. Gel biraz oku, taraf yerine okuyun. Hırda biraz okuyabilirsiniz mi? Sonra. Akapella kimi, bir balaca. Hırda gelin okuyacağız. Mert Hocam. Mən ümumiyyətlə özüm mahnı yazdığıma görə biz özümüz Vüqarla mahnı hazırlamışıq. Bugün oxuyacaqsınız. Amma bir dənə hansı bir xalq mahnısı yoxdur, nəsə bir xırda oxuyun da. Özünüz hələ hazır deyil, orada oxuyarım. Yox, he, o mahnı yox. Ümumiyyətlə başqa bir mahnı oxuyun, bir səsinizə qulaq asaq. Başqa mahnı da Vüqar oxusun. Kipriklərin oxdur, qaşın kamandır, qaşın kamandır. Ay kız menden üstün derme amandır. Ceylan menden üstün derme amandır. Hasretinle her zaman. Hasretinle her zaman. Gözüm kaldı bu yollarda mağlan göz, hasretinle her zaman, hasretinle her zaman. Gözüm kaldı bu yollarda göz. Çok sağ olun, güzeldi. Allah qəni qədər rəhmət eləsin. Biraz səsinizi oxşatdınız Rəşid Behbudovun səsinə. Ha. İndi o dünyasını dəyişib. İndi onun yaxın qohum əqrəbası bəlkə də sevinəcəklər, deyəcəklər o səs biraz oxşadır, amma Rəşid müəllim özü sağ olsaydı o da inciyərdi. Amma keçən dəfə Qədir Rüstəmovun səsində oxudunuz. Dedi onu tutsam tüfənglə alından vuracağam. Allah o kişinin cansarı. Mənim ağsaqqalımdır. Onun yolunda ölümə getməyə də hazıram. Biraz yine də oxuya bilərsiniz onu. Yo, da yox. Zor. Qurban olum yox. Vuran tüfəngi. Yo, yox. Qorxursunuz ki vura? Hə, vurar, vurar. Bunlar toyunu görmüsünüz? Vidadə var yoxsa? Birini o hicablı balamı vermişəm. Allah xoş bəxt eləsin. Bir nəfərim var. Bu o Vüqarın qızıdır. Bu uşaq. Hə, onun da adını özüm qoymuşam Yağmurdur. Vay be. Oğlunuzun adı nədir o birisi? Oğlumun adını, babamın adını qoymuşam Əhməd. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Demə bu iki deməli bir oğlunuz, bir də qızınız bu sənətdədir. Hə, bəli, bəli. Çoxlar deyir Vidadi Bərdəli gözəl ifaçıdır, gözəl xanəndədir. Amma niyə qabağa gedə bilmirsiniz Vidadi Bərdəli? Bilirsiniz, nəysə məndə o xasiyyət yoxdur ki, arxasıca düşüm, kiməsə bir ağız açım, kiməsə nəsə deyim. Belə özümü, onu özümə nəsə kötüm belə yaxşı hesab eləmirəm. Evdən küçüyə çıxanda kişinin üst başına xanımı baxar. Mənə gəlir sizə qızlarınız yoxsa xanım? Mənim həyat yoldaşımın sağlığın gəlsin. Ay sağ ol. Ona mənim ürəyim qurban. Can. Siz tərəfdə xanımınız yəni belə çox istəyir? Mən onu əskərlikdə olanda oradan qaçırda gətmişəm. Yoldaşınız hanımdır? Biz nə deyirəm? Bir dəfə bir efirdə belə köynək geyinməmişdiniz. O dəfə o geyim biraz mənə də asmadı. Dedim ki, bu cavan oğlandı mı? 27 yaşında, 28 yaşında o spor bir geyim geyinmişdi bir proqramda. Yoldaşınız ona nə demirdi? Özü dedi elə geyin geyir, yoxsa onu bilmək istəyirəm. Dedi sənət adamı deyirəm. Sənət adamdır, necə ürək istəyir? Amma sənət adamına da indi bu yaşda, bu xanəndədir, bu pop müğənni deyil axı. Özünün zövqü özünə kömək edir. Zövqü necədir onun? Zövqü yaxşı, normaldır. Biz də kömək eləyirik geyimində. Yəni kostyum, qalstukuna yaxşı yaxşı. Əsas odur, kostyum. Əsas odur, kostyum geyimi, qalstuk belə geyinir. Sərbəst. Səncə çox nadir. Sərbəst. Amma yaraşmaz mı? Onun yaşı 30 deyil. Hərdə mənə deyirlər ki, belə geyim et. 50 yaşı var, heç? Elə də böyük yaş deyil də, hələ bir 70-80 var da hələ. Hələ var indi, geyinmək mümkündür. Mən elə müğənnilər var ki, müəyyən yaşlar var, onlar da sərbəst geyimdə geyinirlər. Belə xalq mahnıları oxuyanları, hardasa görürük, efirdən zaten. Bunun başına bir papaq qoymaq lazımdır, bir qalıb tutub belə. Yox, hələ ona var. Vaxt var hələ ona. Ona hələ var. Vidadi müəllimdən nə çatışmır? Deyin, bilək də biz də bilək. Görək ki, onun o yerinə toxunmayaq, birdən vurar adamı, nəsə, məsələn, belə. Əsəbləşə. Deyin, oradan göz verdim, nəsə, deyirəm, deyirəm, hə? Qardaş oranı səyək, nəsə, orada, hərdən birdən oranı da göstərim. Maşallah, bu qədər oğul uşağı yığırsınız başınıza, maşallah. Niyə inirdiniz bunu? Bunun... Niyə ziyanlar? Ziyanı odur ki, gərək bunların hamısı... Elə şükür Allah, pis deyirlər. Şükür Allah, indi hamısı özləri yaxşıdır, normaldır.
Hökmdür ki, adam üçün böyük bir cah-cəlal olsun, nə bilim, var dövlət, o hər şey deməkdir. Özlərinə görə yaşayırlar, bir də sağlıq olsun. Rayon adamı, siz onu göstərməlisiniz təbii ki, oğul uşaqda. Adınız necədir? Əhməd. Əhməd, neçə sinifdə oxuyursan? 11-də. 11-də oxuyursan. Yəni, Vidadi müəllimin belə deyək, tərbiyəsi, belə Vidadi müəllimin bir atalığı məktəbdə də hiss olunur da, tanıyırlar. Yəqin deyirlər, Vidadi müəllimin oğludur. Bəli. Atanın hansı mahnılarını belə? Harada da telefonlarda rast gəlirsən, hətta radiolarda eşidirsən. Məncə, yoxsa, mən siz radiolarda da vermirlər sizin mahnılarınızı, Vidadi müəllimin. Hərdən. Hərdən. Eşidirsən, harada eşidirsən babanın, atanın səs, belə səsini, onun musiqilərini, onun havalarını? Belə radio, radiolarda. Eşidirsən, bizdə getmir Vidadi müəllim, mahnılar yoxdur ümumiyyətlə. Bəli. Atanın səsini eşidəndə fəxr edirsəm ki, bu mənim atamdır. Bəli. Keçənlərdə bir nəfər də bir söylədi ki, Vidadi müəllim hansısa bir restoranda oxuyur. Gedirəm orada deyir, otururam, yemək yeyirəm, çay içirəm. Vidadi müəllimin səsi üçün gedirəm həmin o yerə, həmin o məkana. Elə bir yer, o məkan haradır Vidadi müəllim? Qabaqlar? Qarabağlılar restoranı, maşın bazarının arxasında. Aa. Mən orada cavanlıqda çox oxumuşam. Oranın müdürü var, bizim əmimiz oğlu Xudayar müəllim. Onunla bir yerdə, onun restoranda işləmişəm, amma indi də utanıram Zahir bəy, gedə bilmirəm. Yəni gedib orada oturmaq saatlarına? İndi ancaq elimizin, günümüzün toylarına, şənliklərinə gedirəm. Məni xarici ölkələrdən də çağırırlar, gedirəm, gəlirəm. Sən qədər, yəni bu rayonlarda və hətta Azərbaycandan başqa xaricdə də çox olmuşsunuz, Rusiyada da çox olmuşsunuz. Artıra bilməmisiniz Vidadi müəllim nəsə? Nə barədə? Məsələn, ev eşi belə maşallah olaraq çoxdur. Evimiz xoşunuza gəlmədi. Yox, yəni deyirəm bu evdən sonra başqa eviniz varmı onu bilmək istəyirəm. Var, tikilir. Tikilir, bağ evimiz də var, o da tikilir. İnşallah onların hamısının adına özəlliyi evi var. Mənim hədiyələrim olub hamısı. Yəni hərəsi üçün bir hərəsi, ev olacaq. Öz payları var. Yəni qıza da ev verəcəksiniz oğla da? Bəli, bəli. Xanımınızı hardan qaçır, hardan necə olub onu bir danışın. Çitanın böyrü Səlyan rayonundan. Hərbi xidmətdə olarkən qaçırmışsınız? Yox, hərbi xidmətdə Səlyanda oldum. Aha. Allah ölənlərinizə rəhmət. Atam istədi, vermədilər. Dedilər ki, Bərdə uzaqdır Səlyandan. Ona görə və mən də gecənin bir vaxtı çoxdur bəlası Qəm bağında qəmdir bağbanım ilahi İlahi Gündə yüz dəfə mən ürləm Yerə düşməz bir qəsrə qanım Bir qəsrə qanım Bir qəsrə qanım Hər aşıq öz yarına gündə bir qurban verər
Mənim də iki gözüm, bir quru canım, bir quru canım, bir quru canım. İlahi Bakir eylə şikayət, niyə na mehribandır, mehribanım. Hemen hemen fede deme, hemen ayda dibe. Mene çok zulmeleme çarx felek dözmürürek. Mene çok zulmeleme çarx felek dözmürürek. Axı daştan değilim dözmürürek dözmürürek. Axı daştan değilim dözmürürek dözmürürek. Xitaf. Bu ədalətsiz adamlar mənə çox verdi azab. Göndərin bir ox ilaskar eləsin haqqı hesab. Qorxuram çox gec olar, məhşərə dək dözmürürəm. Qorxuram çox gec olar, məhşərə dək dözmürürəm. Mənə çox zülm eləmə, çarxı fərq dözmürürəm. Axı daşdan döyüləm, dözmürürəm, dözmürürəm. Soruşun perverdiyardan, hissedildim soruşun perverdiyardan. Göresen dünyaya neş gelip insan, göresen dünyaya neş gelip insan. Her yeri her tarafı biz dolanmışız. Yağışta İslam'ı odda yanmışık. Hevvale Adem'den biz yaranmışık. Bunu tesdik edir, inandırır Kur'an. Göresen dünyaya neş gelip insan. Göresen dünyaya neş gelip insan. Canan qayıdar, məni bu hala salıb tərk edən insan qayıdar. Mənim heç ağlıma girmir ki o dövrən qayıdar. Daha bəsdir bu təsəllinə gərək dözmürürək. Daha bəsdir bu təsəllinə gərək dözmürürək. Mənə çox zülm eləmə çərx fələk dözmürürək. Axı daşdan deyiləm dözmürürək dözmürürək. Gezirdim bahçada mən gözəl yar ilə. Ömrüm günüm keçmiş kaman tar ilə. Bir də baxır mənə intizar ilə. Bir də baxır mənə intizar ilə. Eylədi bir sual bunu yavaşlar. Görəsən dünyaya nöş gəlib insan. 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 Ölçülür qaməti, ölçülür boyu. Onun evdə olur hər götür quyu. Ölçülür qaməti, ölçülür boyu. Onun evdə olur hər götür quyu. Her bir zaman üçün ederler toyu. Her bir zaman üçün ederler toyu. Konşası ellerde titreyir elvan. Göresem dünyaya nöş gelip insan. Göresem dünyaya nöş gelip insan. Göresem dünyaya nöş gelip insan. Hey,
Türkiye'nin tanınmış brendi olan King Elektrik Mətbəx Avadanlıqları yaz-yay kampaniyasına start vermişdir. Nahar, mətbəx, təmizlik, fərdi baxım kimi 100-dən çox məhsul növü ilə uyğun və əlverişli qiymətlərlə mağazalarımızda. King Türkiyənin öndə gələn elektrik ev alətləri markalarından biridir. Və eyni zamanda bəyan edim ki, 4 il zəmanət verən tək markadır. King Elektrik Məşəd Avadanlıqları hər hansı birinin evinə alan müştəri başqa bir markanı heç də arayıb axtarmayacaq. 2 ildən çoxdur ki, Azərbaycanda istifadəçilər artıq King markası ilə tanışdır. Onu da deyim ki, artan bir satış qrafiki buna bir səbəb olaraq söylənilə bilər. Azərbaycan istifadəçiləri King markalı məhsullarını evlərinə almaları ilə, istifadə etmələri ilə, keyfiyyətini öz gözləri ilə görmələrini tövsiyə edirik. Ünvan, Sədərək Ticarət Mərkəzi, 1 mərtəbəli elit, sıra 4, mağaza 17. Telefon nömrəsi 055-421-80-80. Allah rəhmət eləsin. Güclü yumor hissi var idi, böyük ürəyi var idi Vidadi Bərdəlinin. Ay küyü yarın həsrəsindən gör necə haram bugün Süpü akşam ağlamaqdan gözləri saram bugün Rahi eşkin banisi kimdir? Rahi eşkin banisi kimdir? Ne için küpün handır? Hardadır ki gelsin Yox min bir dərdə çaram bugün Yox min bir dərdə çaram bugün Biz nizami xilqətindən Əkir alan ariflərik Göncə bilər Göncə bilər Gəncəvlər nəsiyən bir dürrü gövhər şəhvaram buyur. Şeylimə qiymət verənlər dinləyin. Şeylimə qiymət verənlər dinləyin. Şair sözünüm Dürrü gövhər saçmağa nadir sənətkarım bugün Ey ağamiyyəm Ancaq dostlara deməkdir məqsədin Siz məni yağyarsanısınız Mən sizə yaram bugün Küsmay sevimli ceyran Derdi çok güzel Müneyyem Hüzgürüyüm kaçmam arda Ben sensiz döşem Müneyyem Hüzgürüyüm kaçmam arda Ben sensiz döşem Müneyyem Dilberim Dilberim gelsene Ola güzel Kıbrıs'ta köhne derdim, bulurdu se.
gövleyledi köyüne derdi. Olurdu teze bilmem, sensiz, sensiz yaşayabilmem. Sensiz yaşayabilmem, sensiz yaşayabilmem. Sensiz yaşayabilmem. Əsgərliyi qutaran kimi qaçırdım. Doğru. Bəli. Rayonunuza apardınız, başqa yer apardınız? Rayonda toyumuz oldu. Ondan sonra da mən çox şadam ki, mənim elə həyat yoldaşım. Var. Var. Allah bütün insanları, hamısını xoşbəxt eləsin. Müğənni həyat yoldaşı xanımı olmaq, həmişə mən soruşuram, çox çətindir. Nədir o çətinliyi? Deyə bilərsiniz bizə. Sənət adamların həyatı biraz hardasa adi adamların həyatı kimi deyil. Normal səhər geçsin, axşam gəlsin, o deyil. Hardasa birdən gecə gedirlər. Nə bilim, bəzən ətraflarında başqa adamlar olur. Qısqançılıq olur yəni? Sözsüz ki, olur. Dava-davaş olur mu evə gələndə? Olurdu mu qabaqlar? Olurdu, qabaqlar olurdu, olurdu. Nə bilim, öyrəşir adam, qəbul eləyir adam. Belə. İdan mənim bu dəqiqə hal-hazırda oturduğu yerindən razısınız siz? Əlbəttə ki, yox. O, heç cürə yox. İlədə müəllimin bir bazı daha cəmat çox istəyir, daha da çox istəməyinə, daha da o yuxarı qalxmağına mani olan nədir siz, yəni bir xanımı kimi? Baxırsınız da bir tamaşaçı, yəni maşallah, hər biriniz bir tamaşaçısınız. Səhlənkarlıq olub, haradasa. Mən ucu 35-i də keçir. Paylarınızın nələri var? Ha, mən bayaq dedim. Bəli. Sizə dediniz ki, mənim evimdən narazısınız. Yox, eviz... Mən çox razıyam ki, Zahir bəy, mən dünya qədər razıyam ki, mənim belə sağlam balalarım var. Deyir, əziz dostlar, əziz nədir dünyada olsa, əgər qismət can sağlığıdır. Madi varlıq ilə əvəz edilməz. Gözəl şirin neymət can sağlığıdır. Şükürlər olsun Xudaya ki, mənim balalarım canı sağdır. Bu cahi calal, bu müvəqqəsidir. Bu... O vaxtlar yaxşı pul gətirirdiniz, yoxsa indilərdə? O vaxtlar meşoxlarla, meşoxlarla gətirir. O vaxtlar, yoldaşı xanımı göstər, operatör. O vaxtlar, ha? Neçəci illər idi onlar? Hardasa. 81-dən sonra. 81-ci ildən elə 2000-ə qədər hardasa. Siz yəni yığa bilmədiniz bir xanımı olaraq, yoxsa yəni... Yəqin ki, elə ikimizdə də hardasa. Deyir ki, gərək xanım biraz yığcam olmalıdır. Mən elə gəlsə də yığcam deyirsə. Yığcam, yox. Elə də mən bağdan adam olmamışam, amma o həddindən. Çox yəni qohum əqrabiyə o tərəfə, bu tərəfə. Sözsüz ki. Elə olub, ha? Xanım mama tərəf göndərirdi, mama göndərirdi o tərəfə, ha? Anladın. O. Yox. Ha. Özü dağdan olub. Özü həddindən artıq dağdan. Gətirdiyini bilirdi ki, nə qədər gətirir. Gətirdiyini bilirdi, amma çox ürəyi açıq deyim, dostuna, tanışına, ümumiyyətlə çox dağdan adam olub. Bilmem, sizi xoşlamayan, bayaq da biraz sözü atdınız ki, mənim yaxşı oxuduğuma görə mənə paxıllıq edən. Elə insanlar var mı? Onlarla danışmırsınız, münasibətiniz yoxdur. Gözəl xanəndə adam o. Yəni, deyə bilərsiniz mi? O gözəl xanəndənin biri Alim Qasımovdur, məni çox istəyir.
Ama danışmırsınız yoksa? Bir danışırıq. Rusdur, bu verilişə gələcəkdi, vaxtı olmadı. Ama insanlar, oxuyanlar var da, var ki, o qocalarından tutmuş cavanlarına kimi, hələ indiyənə qədər də var ki, məndən qoşları gəlmiş. Yəni, yaşlı oxanəndələrdir, tanımış ifaçılardır. Vidadi Bərdəlini bəyənmirlər, ha? Vidadi Bərdəldən əlavə, elə, elə oxuyanlar var, o yaşlı başı Qarabağ oxuyanlarını bəyənmirdi. Çünki Qarabağ oxuyanları o deyir ki, o, burada bir söz var, deyir, hətta onu Bakılılar da deyir, ala qərdişimsən, ala bunu seygaha qoymur, seygahları bunun nalədir. Yəni, Qarabağ seygahı ən gözəl, Azərbaycanın hər yerində xoş yayılır. Ancaq İminlay Qarabağın seygahı ayrıdır. Yəni, Qarabağın seygahından yoxdur ki, yox. Zarmən, mən muğam ifasıyam. Toylarda istəyirəm ki, bir balaca muğamata da yer verək. Görsən, bəziləri bəzi ona mani olurlar. Deyirlər ki, yox, elə ancaq oynamaq mahnılar olsun. Bu oxumaqlarda fonoqram olur, adam fonoqram oxur. Bu indi oynamağın da fonoqraması çıxır. Ona görə ki, məsəl üçün, mən bəzi rayonlar var, orada toylarda olmuşuq, bu yaxınlarda, mən böyük oğlumla toyda olmuşuq. Deməli, orada hansısa bir ara müğənnilərin mahnısını qoyurlar. O mahnı orada magnitofonunda mahnı gedir. Mahnı. Ailə, uşaq, hamısı başlayırlar oynamağa. Bəlkə həmin o toy sahibləri elə mahnı istəyir ki, ora gələn müğənni vəxtə xanəndə oxuya bilmir, ona görə ona əl atırlar. Yox, oxuya bilməsə də, axı bu düzgündür bu, magnitofonu oynamaq elə. Fonoqram, elə bil ki, fonoqramı bir oxuyan orada yalandan ağzını açır yumur. O oynamaq da elə. Mən... Yəni, siz bir xanəndə kimi narahatsınız ki, bizim canlı-canlı ifalarımıza niyə yer vermirlər? Amma magnitofonda oxunan mahnılara yer verib, ona da əl-qol qaldırıb oynayırlar, ha? Bəli, indi mən belə getsə, uca yavaş-yavaş, da uca toya bəlkəm də müğənni lazım olmadı. Hamısı elə magnitofonu orada, özə o riqlovçiklər var ya, onlar eləyirlər. Onlar görsən, qoydular bir... Telefonu da, bəli, yuqarıdır. Telefonla da oynayan var, ha? Telefonu qoyurlar, telefona saxırlar, telefondan başlayırlar, oradan səs ucalır, başlayırlar oynamağa. Belə getsə, bazarınız bağlı qalacaq, ha? Bağlı qalacaq, həmişə dədə-babamız belə oynamıyor, baxı bizim.
Cemaat diyecek ki bu Çingiz Kürdoğlu'ydu, İbrahim Tatlı Ses idi, yoksa Vidadi Berdeli'ydi. Vidadi Berdeli'di Namik. Tanıyorsan da kardeş. Tanıyorum, televizyonda görmüşüm bir kere. Ha Nazan Hanım çoku gelmedi. Yalan söz verdi, sonra da gelmedi. Müren benim haberim yoktu. Ben söz verdim, geldim. Ama yaman arkaynıydı Namik Karaşıhırlı'ya, sonra Manaf Mellim'e. Onlar gelecek %100. Ha Namik. Bir mikrofonu vererek Vidadi Mellim Namik'e. Namik hoş gelmişsin. Çok sağ ol, hoş geldiniz. Bu neydi bu tanışılık veyahut da nesel bir dostluk idi ki arkayın tam arkayın. Hal-hazırda Vidadi Berdeli'nin mezarını ziyaret edirik. Tutu kuşunum, uz kez bizim ellere dolan o yerler bir de kayıp gelip. Yüreğimde dert var, kalbimde ateş. Kalmışam gürbet yerlerde kayıp gel. Ha, 32 yıl bir yerde ömür sürdük. Sonra da öyle etibarsız çıktı. Orada bir perim var. Yanağı kanlım, yanağı kanlım. O bəxti qaranı gör də qayıtkən. Hal-hazırda hörmətli tamaşaçılar, Vidadi müəllimin evinə təşrif buyururuq. Ama ben nereye geldim, konaklık bağda olacak. Salam aleyküm. Salam aleyküm. Salam aleyküm. Ne var ne yok? Hoş geldiniz. Salam aleyküm. Salam aleyküm. Kardeşiz bu da. Buyurun. Yezne. Salam aleyküm. Gel kardeş gel. Allah hoş rahmet eylesin. Ölen geldik, benzer rahmet. Bir daha ben müyade etmeye. Çünkü Vidadi müəllim hakkında biz veriş çekmiştik o vaxtlar. Elə bu evdeydi, mən səhv eləməyəm. Bəli, bəli. Həmin. Elə qapını o açdı, indi isə bugün qapını siz açdınız. Bəli, bəli. Neçə ildir dünyasını dəyişib Vidadi müəllim? İl yarımda. İl yarımda. Atanızın sənətini siz bir də bacınız davam etdirir, hə? Yoxsa? Bəli, mən belə bir də Aytas xanım. Belə demək mümkündürsə. Bəli, Aytas xanım. Gedirik toylara, şənliklərə gedirik. Atamı istəyən qardaşlar, dostları çağırır. Sağ olsunlar. Yenə də Vidadi Bərdəli sənəti yaşayır, sevirlər onu. Hamı sevir. Vidadi müəllim Bərdəli, Vidadi Bərdəli deyirik də, bu cürə tanıyır Vidadi Bərdəli. Amma eşitmə görə Vidadi müəllim Laçınlıdır. Əslən Laçınlıdır. Bərdədə doğulub böyüyüb. Ona görə Vidadi Bərdəli. Bəli. Necə bir ataydı bu qarı, səndən soruşardım. Gözəl bir ataydı, sadə insanıydı, gözəl insanıydı. Balalarına gözəl yol göstərən insanıydı. Vidadi Bərdəli hansı ifalar yada düşür, hansı ifaları necə xatırlayamaq olar? Tamaşaçılar hansı? Məsələn, onun karonlu mantı, sənsiz mantısı da. Bir közdə, bir közdə. Ömrüm günüm keçdi hala. Seni düşünürüm, üstümü yalarım acı kemer. Herhalden yalnız gider, bilsen nece sensiz. Həyatda hər şey olur gedib mənə. Evlisiniz qardaşınız? Bəli, bəli, iki oğlanım. Yəni hamısını yerbə yer etdi, dünyasını dəyişirdi, yoxsa yarımçıq nəsə qaldı qəlbində, yəni övlad. Xanımdan soruşaq. Adınız nədir xanım? Aygün xanım. Hörmətli tamaşaçılar, Vidadi müəllimin həyat yoldaşıdır. Vidadinin bir övladı, son beşiyimiz. Əhməd hələ ki, təzə gəlib hərbi xidmətdə. Bir də o ondan nigaran getdi.
Onda hərbi rəhbərlik bir ay idi ki, hərbi xidmətdə idi. Ondan sonra icazə alıb gələ bildi. Gəldi, gəldi dəfnində iştirak elədi. Nə bilim. Bircə onun toyunu görmədi. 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 Allah heç bir evi, heç bir övladı atasız eləməsin. Amin. Vaxtı zamanı var yəqin ki, bu cavan rəhmətə getdi. Amma maşallah iki dənə övladınız var, çox da. Şükür Allah'a, çox şükür. Çox şükür, amma hər kəsin öz yeri var. Çox çətindir, onsuz çox çətindir. Çox ağır oldu biz üçün. Hələ-hələ övladlar, uşaqlar özlərinə gələ bilmirlər, barışa bilmirlər. Çox çətindir. Nə bilim, sonrası həyatda da yaşayırıq inşallah. Yaxşı olar. Vidadinin ruhu şad olar inşallah. Hər bir şərait uşaqlar üçün yaradıb gedə bildi, yoxsa? Normal qaydada. Hamısı oxudular, şükür Allaha. Bir də Əhməd inşallah oxumaq fikri var. Polisə inşallah düzələsə də görək, necə olur. Oxuyublar, hamısını gözəl böyütdü. Çox böyük onlara nəvaziş göstərə-göstərə. Hər şey onlar üçün həm mənəvi, həm maddi. Çox gözəl baxdı uşaqlarına. Şükür, bu günə çox şükür. Amma bircə kaş demirəm, kaş o sağlıydı. O vaxtlar siz bir adam məşhur olanda ailə qurdunuz, yoxsa onda hələ tanımadınız? Xeyr, xeyr, onda əskər idi. Mən rayonda, o da mən yaşadığım rayonda əskər xidmətdə idi. Elə oldu, bir yerdə Bərdəyə getdi, ailə qurduq 81-ci ildə. Hə, 32 il bir yerdə ömür sürdük. Sonra da elə etibarsız çıxdı. Sonra da bizi qoydu getdi. Tutu quşum, bu kez bizim ellerem, dolan o yerler bir de kayıp gel. Yüreğimde dert var, kalbimde ateş, kalmışam gurbet yerlerde, kayıp gel, kayıp gel. Benim vətənimdir şöhkəsi şanlım, dağlar vüqarlı, qarlı duman. Orada bir pərim var, yanağı qanlım, yanağı qanlım. O bəxti qaranı gör də qayıt gəl. Necə bir həyat yoldaşı incidib sizi cavan olun? Xətrinizə dəyib belə? Belə ümumiyyətlə çox gözəl qəlbi vardı. Belə material niyə fiziki həyatda heç vaxt əziyyətimiz ümumiyyətlə olmuyor. Bir də haradasa bu sənət adamıdır, təbiidir də bu reallığı danmaq olmaz. O olub elə belə, o olub mərdim azarlarımız haradasa da indi sənət adamı olub, yaraşıqlı adam olub, pul qazanan olub, gözəl səsi olub. Haradasa olub, amma onlar mənim üçün əhəmiyyətsiz bir şeylər olub. Həmişə də aramızda böyük hörmət olub, istək olub, pərdə olub. Vidadi çox yumşaq adamıydı, çox qəlbi, çox həddindən artıq. O, məndən də qat-qat köyrək insanıydı. Elə övladlarına da, ümumiyyətlə ətrafına da. Onunla yanaşı evdə o qədər qayda qanun vardı ki, onun bir sözü iki ola bilməzdi. Mümkün deyildi elə bir şey. Ta ki, dünyasını dəyişənə qədər. Qısqanclıq hissi var idi sizdə, yox? Qısqanclıq qəlbinizdə qalırdı. Əvvəl-əvvəl ola bilərdi. Sonradan hər şey, sənət adamıdır, bunun ola bilər, hər şey ola bilər. Əhməd indi gəldi, çıxdı. Əhməd, gəl qardaş, şey görüm. Sən mənə tanış ola. Bu da Vidadi müəllimin balaca oğlu. Əsgərlikdən, aprelin biri gəldi. Bu oxuyan olmadı, ha? Müğənni. Bunun gözəl səsi var. Amma meyli yox. Meyli yoxdur, gözəl səsi. Amma biz veriş çəkəndə o vaxtlar atanız haqqında, orada siz oxudunuz da. Vüqar bir də Aytaz. Gözəl də mahnı idi. Ondan sonra yenə duetləriniz oldu yoxsa? Yox, olmadı. İndi inşallah gələcəkdə olacaq, gözəl bir duet olurdu. Aytaz, niyə olmadı? Niyə davam etdirməli? İnşallah görək də, inşallah. Bundan sonra daha maraqlı. Məsələn, atamın ifa elədiyi Bərdən mahnısı var, atamını elə bil ki, bibim bəstələmişdi, onu inşallah bir yerdə oxuyacaq Vüqarla.
Bərdən mahnısı olacaq. İnşallah ona hazırlaşırıq. Ümumiyyətlə tanıyan var mı, bilən var mı ki, siz Vidad müəllim qızısınız, övladısınız? Əlbəttə ki, artıq tanınırlar, tanıyırlar, bilirlər. Düzü biraz çətindir harasa gedirik, məsələn, Vüqarla da bir yerdə olanda və yaxud mən tək harasa hansısa toylara və yaxud tədbirlərə gedəndə mənə çətin gəlir. Çünki hamı məni görəndə o ki, sözü deyirlər, Allah rəhmət eləsin. Düzdür, mən fərəh hiss edirəm ki, mən o boyda sənətkarın qızıyam, amma mən çox pis təsir edir ki, o yoxdur hal-hazırda yanımızda. O çox pis təsir edir bizə. Kanallardan incikliyi var idi Vidadi müəllimin. Deyirdi Zaur, məni bu cürə sənətkarı efirə az-az dəvət edirlər. Ən böyük şikayəti bu idi. Və ona görə də efirlərdən bir ara üz döndərdi. Dəfələrlə biz Ayzaura çəkdik onu, dəvət etdik. Hətta radio efirində qonaq oldu. Xalqımız çox istəyirdi Vidadi Bərdəlini. Çünki o əsl sənətkar idi. Vaxtsız ölüm imkan vermədi ki, Vidadi müəllim qəlbində olan, ağlında olan nəğmələri dilə gətirib və nəğmə şəklində xalqına çatdırsın. Qonaqlıq bağda olacaq. Salam əleyküm. Salam. Xoş gəlmisiniz. Nə səs? Xoş gəlmisiniz. Nə var nə yox? Sağ olun. Xoş gəlmisiniz. Həmişə siz gəlmisiniz. Vidadi müəllim, o tərəflərdə Bərdədə ata yurdunuz varmı? Bəli. Və necə var onlara getmirsiniz? Şəhərdə nə var bu yayılmışsınız? Salam əleyküm. Salam. Oğlunuzdur? Böyük oğlumdur mənim. Keçək, hara keçək? Hörmətli tamaşaçılar, Ayzaur Vidadi Bərdəlinin evinə gəlib. Salam əleyküm. Salam, xoş gəlmisiniz. Nə var nə yox? Çoxlar deyir, Vidadi Bərdəli gözəl ifaçıdır, gözəl xanəndədir. Amma niyə qabağa gedə bilmirsiniz Vidadi Bərdəli? Yəni, elə insanlar varmı, onlarla danışmırsınız, münasibətiniz yoxdur? O gözəl xanəndənin biri Alim Qasımovdur. Vidadi müəllim, bu dəqiqə hal-hazırda oturduğu yerindən razısınız siz? Əbləlim, Hər bir cavan üçün edərlər toyu Qonşası əllərdə titrəyirən var Görəsən dünya yanır, gəlib insan Cəmaat deyəcək ki, bu Çingiz Kürdoğlu idi, İbrahim Tatlı Səs idi, yoxsa Vidadi Bərdəli idi. Vidadi Bərdəlidir, Namik. Tanıyırsan da, qardaş. Mən də sənin üçün çox darıxıram Hər günə midilə yola baxıram Həyatda şualardan soruşuram, deyirəm Vidadi Mərdəli Arxayın dedi, %100 gələcək, başımla cavab deyəm. Hə, çünki mən söz verdiyim yerə mütləq gedirəm. Vidadiyə də söz vermişdim, ona görə bilirdi ki, gələcəm. Amma belə Ola bilər ki, kimisə işi olub, mənim də işim ola bilərdi, gəlməyə bilərdim. Yəni, o demək deyil ki, Vidadinin xətrini istəmir. Vidadinin xətrini hamımız çox istəyirik. İndi bizim imkanımız oldu, gəldik. Digərləri də yəqin ki, gələ bilməyənlər, ürəklər budadır. Manah müəllim bayaq biraz məşq edəndə, hörmətli tamaşaçılar, siz heyif ki, görmədiniz onları. Oxuyurdu öz-özünə, səsi qulağına gələndə ləzzət edir. Dedi, bundan sonra kim oxuyacaq? Kimin duxudu məni kim oxuyacaq? Ha? Elə dediniz də. Təbii ki, o bir zarafatdır. Onu... Elə hər şey zarafatla... Söhbət yox, zarafatda söz deyirlər. İndi dedim də, getdi. Dedim, getdi. Manav müəllim, sizin evinizdə qonaq olanda bir nəfər dedi ki, o Rusiya məsələsi var. Qardaşınızın birini dedin ki, Zar, yaxşı oxuya bilmədi, Rusiya göndərdin. Hə, dedim, dörd Hətta dördür. Biri qınaq obyektinə çevirdi sizi ki, Manav müəllim niyə elə deyir? O Rusiyanın şərəfinə o evi eşiyə sahib olub. Bu nə qədər düzgündür? Buna bir aydınlıq verərdiniz. Yox, aydınlıq budur ki, təbii ki, o zarafatdır, gülmək üçün dedim. Dedim, üçü yaxşı oxuyur, ona görə qalıb Bakıda, o biri zəif oxuyur, yolladı ki, o tərəf yola versin. Aydındır. O bir zarafat. Namik müəllim, çoxu efirə çıxanda bilmirəm, mənim enerjimdir, yoxsa mənim bir mənfidir, müsbətdir, onu mən deyən bərəm. Ondan irəli gəlir, danışır efirdə, amma sonra deyir ki, ay, mən bunu niyə dedim? Hətta zəng çalır dəfələrlə, zar onu kəs, bunu çıxart. Bu nədən, bu müğənnilərdə niyə bu Ola bilər, hansısa sərbəstlikdən irəli gəlir, yəqin ki, kimsə bir zarafat eləyir, hansısa sözü deyir, sonra fikirləşir ki, nahaq demişəm. Ola bilərsən, bu verilişdə o səmimiyyət yaratmağından irəli gəlir. Və
Ben bir daha dinle, evini bana mənim deyəcək. Bana mənim dedi zav, sən sualı mənə ver, olduğu kimdə cavab verəcəm. Evini yıxan nədir bunun? Allah eləməsin onun evini. Yox, Allah eləməsin, indi mən də dinlə. Yəni olur da nəsə. Evini yıxan onun odur ki, aha, üzərində işləmir, biraz efirdən qaçır. Aha. Amma mən açıq, açıq deyirəm, doğrudan mən ehtiraf edirəm ki, şəxsən mənim özüm balaca vaxtı, mən Vidadiyyə ilə uşaqlıqdan dostum. Həmişə gedirdim, indi reklam eləmək olmaz, bir restoran var, oturub Vidadiyyə saatlarla qulaq asırdım. Allah'a and olsun, mən hamı bilir ki, səmimi adam olanın da boynum Allah. Mən Vidadiyyədən çox şey öyrənmişim, şəxsən mən özüm. Özü mən qədər öyrənməyib, amma mən Vidadiyyədən çox şey uğramışam, çox, çox qulaq asmışam. Bunu çox müğənnilərimi çox şey götürür bundan, etiraf eləmir, çünki onun qəlbi qaradır. Amma mən kimlə nə uğrayıram, nə deyirəm, hamı da bilir ki, dəfələrlə filan kəs mənim ustadımdır, filan kəs. Heç biri də bir dərs deməyib, bir gün. Ancaq uğramışam, o demək deyil ki, əlindən tutub məktəbə aparmalıdır. Öyrənmişəm, Vidadi yaxşı sənətkardır. Hörmətli tamaşaçılar, Vidadi müəllim gözəl ifaçıdır, xalq sevir, xalq yolunda oxuyur. Mən evində olanda, yəni giriş edəndə soruşdum, dedim bu hansı yoldur, yaxşı yoldur, dedi yaxşı yoldur, zar, tutarlı yolda, mənim yolumda da olanlar yoxdur. Ümrəmini təkdir bu kişi, bu sənətkar, ha? Təkdir. Bu yolu oxuyan yoxdur. Kimsə varsa zəng eləsin, mənə desin, o yolu mən oxuyur. Hansı nömrəyə zəng salsın? Mənim öz nömrəmlə zəng salsın, yəni o adam var deyir ki, sonra incir deyir ki, kimdir Vidadi? Vidadinin öz yolu var, öz dəstixədi var. Mən o da demək deyir ki, o bilər oxuya bilmir, Vidadidən yoxdur. Özünün öz yolu var, o yolu da ay sağ ol, kimsə yaxlamar. Müğənninin gözəlliyi odur ki, özünün öz yolu olur. Vidadinin də öz yolu var, öz məktəbi var. Gəlsinlər, məktəbdən keçsinlər, kim nətər istəyir. Namik, bilmirəm, dərd səni belə arıqlatdım, yaman belə arıqlamışsan, yoxsa hava belə oldu sənə. Ha? Öz manaf da arıqlayıb, öz manafı demirsən. Manaf məlumə danışacağım nəyə görə arıqlayıb, amma sizdən soruşuram. Oğlum, mən elə həm istidir, yaydır, həm də biraz arıqlamaq yaxşıdır da səhnədə rahat olursan. Vidadi Bərdəli, Bərdədənsiz ki, Bərdəli adını aldınız, yoxsa? Eşitmə görə yox. Bərdəyə bizim, yəni babam 46-cı ildə gəlir. Aha. 46-cı ildə gəlir. Bərdədə o yaşayıblar. Mən babanızın gəlişi ilə əlaqədar olaraq. Gəlişi, yox. Elə eşitdim görə Bərdədə böyümüşəm. Toylara getmişsiniz o tərəflərə ona görə. Yox, orada mən orada yaşamışam. Orada yaratmışam. Ancaq əslində sizin hardan Laçın? Əslimiz Laçının Molla Əhmədli kəndi, Rəhimlər tərəsi. Düzdürmü? Ya. Onun bir tərəfi Füzuldən də, o boynunu almır, ana tərəfi Füzuliyə. Ya, ya, ya. Ya, ya, ya. Mamam... Yox, ben niyə oxşuyursam? Anam... Bir qramı gülmür, gülməydi. Anam Şahbuzdandır, Şahbuzdan. Şahbuza qurban olun. Ben niyə bizi oxşadılar bir-birimizə, gəl Füzuliyədən deyil? Çünki sən, mən səni çox istəyirəm, sən məni. Amma ki, o zavur mənim, qaldı o Bərdəli söhbətini deyir, ay, toya kimi gətirirsən, deyir ki, o Bərdəli oğlanı. Niyə demirlər Füzulili oğlanı? Bərdəli oğlanı, ona görə o ləqəbi qalıb, onu el-oba qoyub o ləqəbi mənə. Ona görə mən Laçınlılardan xahiş edirəm ki, mənimlə izləməsin. Hələ mən də onu soruşacağım, nəyə izləməsin? O söhbət deyir, əslin kökündanan Haramzadədir. Mən əslimiz kökümüz Laçınlandı, amma hələ Laçına da qurban olun Bərdəyə də. Bir daha deyim, əlim, çox özür istəyirəm. Belə danışanda ləzzət edir, yoxsa öbürsü üzrə? Öbürsü üzrə nə efirə demirəm? O evdə dedin, ha. Evdə dedin. Onunla yaxşıdır, yoxsa belə danışma. Ya qadan, mən elim ora getmə. Ora getməyim. Xahiş elim, xahiş elim. Yox. Yox, yox, yox. O yaxşıdır bu cürə. Ay, sənin qadanım, istəyən şey. Yox, qoy yaxşı bir şeysə. O... Belə, belə, belə. Belə qəşəndir. Belə, inşallah yaxşı olacaq. Bildin nəyi deyir, hə? Yox, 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 demə, demə. Hə? Yaxşı, belə olmaq harada yaxşıdır, el olmaq harada yaxşıdır. Vallahi bilsədim ki, oxumaq belə yaxşı çıxır, elə uşaqlıqdan. Onu çıxartdırardım. Düşüb yadıma, sənsizlik qərq olub
tənha otağa Ümidin qalıbdır açan sabaha Darıxıram qayıt nə olar Mən də sənin üçün çox darıxıram Hər gün ümid ilə yola baxıram Sevgilim sənsizkən mən qocalıram Darıxıram qayıt nə olar Qayıt gəl birlikdə yaşayaq sabahları Sevincə bələnək unudaq biz çağları Qayıt gəl ömrümə incitmə sevən yarı Darıxıram qayıt nə olar Qayıt gəl birlikdə yaşayaq sabahları Sevincə bələnək unudaq pis çağları Qayıt gəl ömrümə incitmə sevən yarı Darıxıram qayıt nə olar Gülüm gözlerin düşüp yadıma Sensizlik gerg olup tenha otağa Ümidin kalıptır açan sabaha Darıxıram kayıt ne olan Ben de senin için çok darıxıram Hər gün ümid ilə yola baxıram Sevgilim sənsizkən mən qocalıram Darıxıram qayıt nə olar Qayıt gəl birlikdə yaşayaq sabahları Sevincə bələnək unudaq biz çağları Qayıt gəl ömrümə, incitmə sevən yarı Darıxıram, qayıt nə olar Qayıt gəl birlikdə yaşayaq sabahları Sevincə bələnək unudaq pis çağları Qayıt gəl ömrümə, incitmə sevən yarı Darıxıram qayıt nə olar Yaşayan sabahları Sevincə bələnək Unudaq biz çağları Qayıt gəl ömrümə İncitmə sevən yarı Darıxıram Qayıt nə olar Çeviri ve
kadar.